Bak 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 bak. Ne olup yine mısmırrık mı sallamsan? Süpürür kaşka bakın yer süpürür. Söz verdin anarvat gözləyir. Deyirəm necə adamsan ey. Bax necə adamsan, hə? Əvvəl etiraz elədin. Dedim hal aldı sənə Alik. Maladis. 2 dəqiqə üstündən keçmədi. 2-cə dəqiqəyə adam necə çönə bilər? Bir qab yeməyə görə necə çönə bilər ey adam? Danışıva fikir vergin ana. Mən sənin üçün yüzünün Çingiz deyiləm ey. Gödənini, tılğını orada burada dolduran yeməyə görə mənəviyyatını da atar ayaqlar altına. Ay qız, mən bəyəm sənin üçün qarın qulusa da. Hə? Mama dedi ki, bayram günündə validə tək oturmasın da bayquş kimi süfrə arxasında dursun, gəlsin bizə insaniyyətliyinlə deyib də pis eləyib deyib. Onun dediyini deyirəm, mən o dediyini deyirəm. Necə insan adamsınız, necə belə düşüncəlisiz, kövrəlirəm. Bəli, sizdən fərqli olaraq. Hə, belə düşüncəlisizsə Əlikram müəllim və Tahirə xanım. Düşünürsünüzsə illərdir yuxarıdakı qonşumuz var ha, Arif dayını deyirəm. İllərdir yeni ili tək keçirilir. Nə olar ki onu çağırsınız, hə, nə olar ki? Arif dayı demə, sınıqsal xalq dayı deyinən. Tullana tullana, axsıya axsıya, əli köbəyində gəlib oturacaq. Amma validə, mamanın dediyinə görə, deyir, mənə starişin salatından tutmuş, mimoza salatına kimi yağda nələr pişirməyib. Biz də deyirəm, yenilə rastxotsuz çıxacaq da, onu demək istəyirəm sənə. Rastxotsuz da, özünü itiraf elədin ki, rastxotsuz. Alik, sənə sözümü dedim. O qız yeni il günü, mənə baxır. Qulağım səndədir, hə? Yeni il günü bizə gəlsə, gedəcəm papamın evinə, vizyon. Getməyə elə bir dənə yerim var, hər dəqiqə mənə hədə qorxu gəlirsən. Mən də səndən gedəcəyəm. Özüm ölüm. Dardan isə. Həəə. Bu gedin səni, Alik. Bu gedin səni. Can, şimdi ol ginən. Sən, maç elədim sən. Deyirəm, bəlkə biz gedək validə gilə. O boyu da qız tədarik görüb, indi necə olacaq bu işin axırı? O boyu da, ay! Ötküsəm zəhər buraxdı. Nə dedin? Heç nə, heç nə, heç nə demədim. Ay, sağ ol. Get, görüm necə gedirsən. Baxışları da danışır, toçunun əskadı. Danışmasın, dilini tərpətməsin, baxışları danışır.